Eurovision'un Azərbaycandakı rəsmi fan klubu təqdim edir. Nar Mobile'ın dəstəyiylə Ani Lorak, Safura, El və Niki dueti, Diana Gurtskaya, Andri Coxadze və Emin Ulduzlar Eurovision'u dəstəkləyir konsert proqramında. Aparıcı Murad Dadaşov. Avropanın ürəyi Bakıda döyünəcək. 29 aprel saat 19:00-da Milli Parka gəlin və fan kluba dəstək olun. Konsertə giriş sərbəstdir.